Dostlar, hər vaxtınız xeyir olsun. Belə bir həyət evimiz çıxıb. Deməli, Xırdalan şəhərində, Af Parkın arxasında. Hal-hazırda həyət evimizin çəkib həyətini sizə təqdim edirəm. Buyurun. Geniş belə bir 3 sot üzərində 3 otaqdan ibarət şəxsi bir ev sizə təqdim edirəm. Burada həyətimizdə belə bir sanitar qovşağı mövcuddur. Ayrı-ayrı olda 2 ədəd sanitar qovşaq. Burada isə belə bir bulaq yaradılıb. Bura giriş qapımızdır. Daxil olduqda belə bir geniş həyətimiz var. Evin sol tərəfdən belə bir bağçası var. Hal-hazırda görürsünüz nar fırındıq ağaclarını. Daxil oluruq evimizə. Daxil olduq evimizə. Bura dəhliz. Dəhliz vasitəsilə otaqlar belə bölüşdürülmüşdür. Sağ tərəfdə hal-hazırda görürük evimizin mətbəxi. Mətbəx mebelləri quraşdırılıb. Evimizin isitməsi kombi, işıq qaz var, daimidir, kanalizasiya sistemi mövcuddur. Sol tərəfdə belə bir geniş otağımız var. Pəncərəsi öz həyətinə baxır. 2 pəncərəsi var. Bu pəncərədən çöl darvazasıya, buradan isə öz həyətinə, bağçaya baxır. Daxil oluruq, belə bir evimizin zalı var, qonaq otağı. Pəncərəsi var, öz həyətinə baxır. Bütün otaqlarda batareya mövcuddur. İstilmə sistemi üçün istifadə olunur. Bu isə ikinci digər belə bir yataq otağımız var. Buyurun, baxın. Deməli, evimizdə 2 yataq otağı, bir qonaq otağı mövcuddur. Bir də isə belə bir mətbəx hissəmiz var. Evimizin sənədi 1997-ci ildə çıxarışlı kupçadır. 3 otaqdan ibarətdir. Evimizin qiyməti ev sahibi tərəfindən 80 min AZN deyilir. Buyurun, profildə nömrəmiz var. Kimə maraqlıdır, zəng vurun, əlaqə bizimlə yaradın. Sağ olun, sağlıqla qalın.